İndi isə COVID-19'dan müalicə olunan şəxslər haqqında. Birdən yoluxsanız bu xəstəliyə, evdə müalicə olunmaq istəsəniz, nə etməlisiniz? Adətən, hatırlasaq, əgər tutaq ki, o birinci dalğa ki var idi, o qədər insan xəstəxanalarda müalicə olunurdu, heç yer tapa bilmirdi. Amma evdə müalicə olunmaq üçün nələr etməliyik? Hansı dərmanlardan istifadə etməliyik? Burada da əlbəttə ki, həkimlə, mütəxəssislə məsləhətləşmək lazımdır. Amma ən əsas məqamlardan biri, əgər evdə müalicə olunursa, çoxlu maye qəbul etmək və vitaminli qidalar qəbul etmək lazımdır. Elə meyvə, tərəvəz və yaxud da müxtəlif vitaminlər var ki, onları qəbul etsək, orqanizmimizin və immun sisteminin güclənməsinə səbəb olacaq. Ətraflı indi əməkdaşımızın araşdırmasında. Ki COVID-19 testi pozitiv olan şəxslər ən azı 2 həftə müddətində ev şəraitində özlərini təcrid etməlidirlər. Bu zaman ətrafdakı insanlar virusa yoluxmur, xəstəlik inkişaf edərsə, ağırlaşmaların qarşısı alınır. Amma evdə müalicə prinsiplərinə də düzgün riayət olunmalıdır. İnfeksionist Vüqar Cavadzadə deyir ki, xəstəliyi yüngül və orta ağır keçirən şəxslər gün ərzində bol maye içməli, kifayət qədər vitamin və zülalla zəngin qidalar qəbul etməlidir. Evdə müalicə zamanı xəstəliyin ağırlıq dərəcəsi əsas olaraq götürülür. Heç bir klinik əlamət müşahidə edilməyən zaman xəstələr heç bir dərman preparatları qəbul etmir. Klinik əlamətlər təzahür dərəcəsi ağırlığına görə isə yüngül, orta ağır, ağır xəstələrə bölünür. Yüngül xəstələrə də heç bir dərman preparatı təyin edilmir. Amma bəzi hallarda xəstələrə tərkibi vitaminlər və minerallarla zəngin olan polivitaminlər təyin etmək olar. Orta ağır xəstələrə isə eyni zamanda polivitaminlər təyin etmək olar və ehtiyac olduğu halda həkim məsləhəti tərəfindən digər preparatların tətbiqi oluna bilər. Xəstəliyi ağır keçirən şəxslərin isə həkim nəzarətində laborator müayinələr və oksigenə ehtiyacı olduğu üçün stasionar müalicəsi zəruridir. Antibiotiklərin qəbulu zamanı da vətəndaşlar diqqətli olmalıdırlar. Vüqar Cavadzadə deyir ki, hər xəstəyə antibiotik təyin edilmir. Orta ağır xəstələrə isə əgər klinik laborator göstəricilər uyğundursa, xəstənin klinik əlamətləri ona uyğundursa, antibiotiklər təyin edilməlidir. Antibiotiklər təyinatı mütləq sahə həkimlərinin nəzarəti ilə təyin olunmalı və klinik gedişə uyğun olaraq antibiotikin dozası təyin olunma müddəti həkimlər tərəfindən təyin edilməlidir. Amma bugün çox təəssüf olsun ki, testi pozitiv çıxan insanlar ilk gündən müxtəlif qrup antibiotikləri alıb qəbul edirlər. Bu da ölüm hallarının artmasına səbəb olur. Test nəticəsi negativ olan şəxslər də arxayınlaşmamalıdırlar. Onlarda klinik əlamətlər zəif müşahidə olunursa, özlərini müəyyən qədər təcrid etməlidirlər. Mütəxəssislər onu da bildirirlər ki, hər bir xəstəyə fərdi yanaşılmalı, xəstənin yaşı, yanaşı xəstəliyi, ağırlıq dərəcəsi və s. kimi şərtlər mütləq nəzərə alınmalıdır. Xəstəliyin ağırlıq dərəcəsindən yanaşı xəstəliklərdən asılı olaraq müalicə müddəti dəyişir. Orta hesabla bu müddət 2 həftədir. Ağırlaşmış xəstələrdə proses uzana bilər. Nərgiz Ərəstunqızı, Fərid Ələkbərli, Tələsəhər.